ismini haqlanan hər canlısılar bugün sizinlə bir yerdə YouTube kanalını incələyirəm dostlar. Belə videonun bu ikinci hissədir dostlar. Siz birinci bölüm həqiqətən çox izləndi, yəni yəni həm bir çox dostlarımız belə videoları sevir. Siz də like atıb abunə olmağı unutmayın ki, yəni belə videolarla da yəni çox tanış olasınız, yəni belə videolar çox gəlsin. Neyse dostlar, keçək videomuza. Neyse dostlar, keçək deyirəm. Bunu düzəldim. Abunə olmağı və like etməni unutmayın. Girirsiniz dostlar ya, hamımız YouTube'a baxırız ya, YouTube ya, güzel yerdir, hem dostlar bu popüler edilsin, hem de dostlar YouTube popüler edilsin, sana tool da verir ayrıca. Biz yer deyil, yazıq dostlar, ne istedik? Hadi yazırsınız dostlar, yazıq, geldi. Bu videolara baxın dostlar. Yəni heç bir video atmıram. Yəni oyunu da satıram. Yəni əyləncə videoları. Yəni qısacası hər şeyi atıram. Və dostlar baxışı da incələmək istəyirəm. Mən istəyirəm. 2100 olsa iyun 28 dostlar mənim alt günümdür. Sizdən xahiş edirəm. Alt günümün sərəfinə kanalımıza kanalıma abunə olun. Dostlar 50 abunə olaq. Abunə. Burada dostlar linklərə abunə olduğum kanallar, YouTube'un sizə olsa YouTube'un kanalına abunə olun, yəni YouTube sizə o elə bir ki səkləməkdir yəni YouTube kanalda dostlar. Bunun kanalına abunə olun. Hə dostlar, ikinci kanalımıza baxa dostlar, bu da belə kanaldır yəni. 1517 kanaldır. Baxış yani pis deyil bu. Burada link koymuşam. Siz Google Chrome'un kanalı abunə olun. Yani o da YouTube'un kanalıdır. O belə kanaldır dostlar. Sonra bu kanala girin dostlar. Bu elə belə kanaldır yani. Bu elə belə abunə olun kanalı yani. Bu silədəm dostlar. Belə eləyək dostlar. Buna bırak. Bu elə belə bir kanaldır. Necə dostlar, kanalıma səhv qoymuşam dostlar, mən də gözəldir, yəni havalıdır. Bu necədir? Pis deyil dostlar. Siz də dostlar, kanalıma abunə olmağı və videoları atmağı unutmayın yəni. Belə videoları çox gəlməsin dostlar, indi bunu da görüyorum, indi bir şeyə baxın dostlar. Ceyhun mahvı da baxacağım. Bak kısa videolara baxacağım ya. Buna baxa dostlar, idman etdim. Buna yaxşı baxamamışım. Hamınızı yeniden salam dostlar. Mən Cemandı bugün sizlerle birlikte günlük vlog ile karşınızdayım. Bugün gün ərzində bilmirəm nə edəcəm. Yemək yiyəcəm. Çölə də çıxdım. Bəli dostlar, indi isə günlük vlogda yemək yiyəcəm. Burada özüm hazırlamışam bu arada bunu. Kalbasa və üzərinə yumurta vurmuşam, qızartmışam. Belə və burada da doğa var. Elə isə bunları yeyəcəm telefona baxa-baxa. İndi isə idmanımı açdım. Tip sabah da istirahat günü olacaq belə. Elə isə mən başlayayım 19 günlə. Geri bacak diyor herkes menini. Ben düzdüm. Kanalmamak da unutmayın dostlar. Gel. Sen bana like atmışsan 32 defa like atın ya. Yakışlı bir şey değil. Ya. Dostlar indi mesela yazıq attığım duvarımız.
olması YouTube kanalında necəsin? Mən sən YouTube kanalı atmışam ya. Amma videosu yoxdur ya, videolar yoxdur. Tamam arkadaşlar, vurursuz dostlar. Önemli bir yani yerdi bura yani həqiqətən. Necə? Hə dostlar, burada bir dənə önəmli bir dənə bir şey də var dostlar. Adınızı düz seçin. Yəni adı məsələn mən adını seçdim. Adı elə seçsiniz dostlar. Adı elə Hə dostlar, başlatdım. Burada bölmələr var görürsüz nə qədər dostlar. Məsələn baxarsan bunu mamaya deyəcəm. Dostlar, bu qədər bölmə var. Hə dostlar, burada bölmələr var həqiqətən. Bəli, bunu pozacaq. Niyə poz? Dostlar, bazımı da kanala abone olmayı unutmayın. Ona niye yoldan? Hə dostlar, bu yansın sən. Dostlar. Hə dostlar, burada deyə, burada banner təsviri, sonra dostlar burada bu foto şəkil də qoyun, əsas məlumat. Burada kanalın təsviri, adı link qoyun, e-poçta qoyun dostlar. Ya burada ayarlar var, ayarlar. Bəli, ayarlar. Və dostlar, bu yalançıdır. Hə dostlar, sonra burada yaşadığınız ölkə vurur, məsələn, mən Azərbaycan olam, Azərbaycan. Yəni, hansı ölkədə yaşayarsınızsa, onu vurun yəni. Bunu buna vurun. Bu yalancıdır, eşkərtdir. Hə dostlar, burada əndir. Hə dostlar, burada buna vurucu dostlar, siz video atanında elə ki, şəhər açıq olsun, önəmli bir şeydir. Və eşkərt, inanmayın ona. Dostlar, hə dostlar, bacımı kanala abunlamağı unutmayın. Yox. Hə dostlar, videomuz bura qədərdi. Hətta videonu like etmək üçün sizlər. Hə dostlar, davam edirik. Dostlar, bu kanalı. Ops. Yalançıdır, bacısını bilə vurur. Hə dostlar, davam edirik. Belə video atmışdım. Davam edirik, yalançıdır. Hə dostlar, bu qədər yəni, belə videolar atmışam məsələn. Hə yalançı qardaşım. Hə dostlar, belə e-butonda məsələn belə kanallar qoymuşam, üçüncü kanalı yəni. Abunəliklər, sonra... Hə dostlar, belə... Belə videolar atmışam məsələn, dostlar, bax... Gələk dostlar, YouTube-a, YouTube-a girdim dostlar. Kanalı unutmamağı unutmayın dostlar və sizə populyar kanalları göstərəcəyəm. Məsələn, Koko, Melon yazaq növəyəm. Bu dostlar, YouTube-un həqiqətən populyar bir kanalıdır. Üzü musiqidə dostlar, 113 milyon rekorddur və həqiqətən. Baxışı, deyə dostlar, baxın, nə qədər yəni. 113 milyon. İndi PewDiePie-a baxın dostlar, PewDiePie. Bu da bu seçmə, amma bu xarici, bu əyləncək kanalıdır yəni. Bunu da baxışıb siz deyil yəni. Yəni, siz də abunə olun, yəni. Və dostlar, sizdən xarik edirəm, xərləb onda bildirməli tam asın. Tam asmırsınız, dostlar. Ona görə. Bildirilər asmağı və kanal abunə olmağı unutmayın, əqdən. Belə bir dolanı çox gəlləsin, istəyəsinizsə. Bu nə idi, dostlar? Həmədən, dostlar, pepidə paya dostlar, abunə olur, əqdən. Özürlə, artıq 100 milyonu da keçib, artıq həqiqətən popüler bir artıq 2-2 videosu, 16 ilə öncəm. Alright, so here we are, one of the elephants. YouTube bu yana, YouTube həqiqətən gözəl bir... Alright. Bu qədər baxışı var ya, bir dəyə videosu var. Net deyə yazaq, Türkiyədə ən popüler net deyə yazaq, net deyə. Net deyə yazaq. Videomuzu indi qıtaracaq video. Bu qədər baxışı var, ən popüler videosu. Dördü növcə asla. Sövülünü hamur. Videomuz bura qədər yapan videolar ki, dostlar, bilərsiniz dostlar. Sağınız, sarmaq, gələcəksiniz, baxın dostlar. Belə videoların çox gəlməsiniz üçün kanalda olan videoları açmaq unutmayın. Sağ olun, salamat, qal. Abone olmayı unutmayın. İzlemede kalın.